burada ne edirsiniz, cavan oğlan? Yəqin siz edən edirəm. Ha? Elə deyil. Şübhə edirəm. Siz mənə yəni heç vaxt edə bilməzsiniz. Bağışlayın. Onda səhv salmışam. Buyurun. Məncə burada hava yoxdur. Sizə elə gəlmir. Dəhşətdir, nəfəs almaq olmur. Bağışlayın, ona zəhmət olmasa siz pəncərəni aça bilərsiniz. Böyük məmnuniyyətlə. Amma iş orasındadır ki, burada pəncərə yoxdur cavan oğlan. Ona görə də onu açmaq qeyri-mümkündür. Necə yəni pəncərə yoxdur? Bəs pərdələrin arxasında... De. Bunlar pərdə deyil cavan oğlan, kulislərdir. Kulis? Ya teatrdayım, ya atılmış sirkdə, ya da ki, at tövrəsində. Hər halda nə orada, nə o birisində, nə də bu birisində pəncər olmadığı üçün onu açmaq qeyri-mümkündür. Onlar hələ gəlməyiblər. Soruşuram ki, onlar hələ gəlməyiblər. Qəribədir ki, onlar hələ gəlməyiblər, çox qəribədir. Yəqin hələ sağdan durur. Ümid edirəm, saat 6 üçün gələrlər. Çox güman, biz sizlə eyni səbəbdən buradayıq. Mən elanı nəzərdə tuturam. Mən bilirəm siz nəyi nəzərdə tuturam. Belə çıxın ki, siz birincisiniz. Birinci. Mən isə ikinci. İkinci. Burdan necə də pis iyi gəlir. Özünüzü həlak etməyə dəymə cavanlar. Hər halda siz burada nə işləyəcəksiniz, nə də yaşayacaqsınız. Bilmək olmaz, bilmək olmaz. Hiç deyəcəm ya, yox. Mən bilirəm. Filippo. Filippo? Siz Filippo dediniz? Bəli. Filippo dedi. Ümid edirəm, yanılmamışam. Yox. Yanılmazsız. Nikola! Bu sənsən qoca vələt uzna. Mənəm, mənəm Filippo, mən. Amma sən məni öz köhnə dostunu tanımadın. İlahi, gör neçə il keçir. 30. Düz 30 il! Dostum. Düzünü deyim. Heç yaxşı görünmürsən. Ama evi yok. Kefini bozma dostum, biz axı bir yerdeyiz. Əzizim, hiç olmazsa sen arada bir güzgüdə özrə bakırsan. Güzgüyə baxıb baxmamın məsələyinə dəxli var. Dəxli var əzizim, dəxli var. Əvvəllər pis yaxşı bədən quruluşun var. İndi isə heç adama da oxşamırsan. Adama oxşamıram. Qətiyyə. Məndə hər şey öz yerindədir. Filippo, eşitdiyimə görə sənin o yumurtalarından birini kəsib atıblar. Mən demirəm, cəmaat belədir. Bilmirəm, inanım ya, yox. Düzünə qalsa heç mən özüm də bilmirəm paramdan neyini kəsib çıxarmam. Əşi, utanma. Ax, sən öz dostundan niyə utanmalısan? Kəsiblər, kəsiblər də. İndi o sənin nəyin lazımdır. Ax, sən... Çoxdan pastanmısan. Yumurtalarımla bağlı məsələni özüm aid edərəm. Üzr istəyirəm, yumurtalarımla yox, yumurtamla. Sizə öz yumurtanızla baş-başa bıraxıram. Nikola, eşitdiyimə görə səni dəlixanada görüblər. Nə az, nə çoxdur, 4 il səni orada işgəncələrlə saxlayıblar. Bilmirəm, inanırım ya, yox. Axı, sənin başında həmşə problem olub. Zibir torbası. Zibir kitəfin. Xayiş edirəm, təqdirə keçməyək. Gəl həyatdan zövq alaq, dostum. Həyat o qədər qısadır ki, onu göz yaşlarını sərf eləməyə dəyməz. Məndən dünür nə qətirdim. Həyat o qədər qısadır ki,
Məni əzdi, doğradı, amma mən yıxılmadım, əzilmədim. Qəlbimdə musiqi, gözlərimdə o. Sən öz köhnə dostunla görüşdüyünə sevinmək əvəzinə mısmarığını sallamsan, de qalq əzizim, qalq. Nikola, bircə dəqiqə. Bunlara nəyə görə qoca klon lazım olur? Hə? Deyirəm, bunlara nəyə görə qoca klon lazım olur? Ha. Əzizim, bilirsən necədir? İndiki cavanlar əsil sənətin nə olduğunu bilmirlər. Nəyi necə eləmək lazım olduğunu unudurlar. Əsil sənət ölüm. Bizim borcumuz isə onu diriltməkdir. Bax, bizi bura dəvət edənlər bunu yaxşı bilirlər, Filippo. Gör iş nə yerə çatıb. Səni inandırıram ki, Filippo, indiki sir zibildir. Bax, biz nə bax, ayağımızı uzadıb ölsək, onda da sir qırıcı. Ölümsən, ölümsən. Ona görə də özümüzü ucuz satmıyor. Vay koca Tenedus, axı sən bura, hardan, necə gəlib çıxmışsan? Gəlmişəm də, bu geyim keçimdə səni qətiyyən tanımazdın. Baba, bu cür çırçındırı, hardan almışsan? Çək! Bura qatdan. Sən hələ də burnumu çəkirsən, Filippo. Elə bayaq mən səni burnumu çəkə-çəkə içəri girəndə tanıdım. Axı sən həmişə fırtdıq içində olmuşsan. Bunda. Gəlib mənə burada. Sən, dər, danışın. Zlav, sənə görə bütün qrimin pozuldu. Nikola. Qato. Sir sifətini niyə rəngləyirsən? Sənə nə var? Necə yəni, sənə nə var? Bu zibin, bilmirsən, qırış əmələ gətirir. Nə? Hə? Nə qırış? Nə qırışdan açıqsan sən? Gülə bilmirsən nə qırış. Sən mənim haramda qırış görsən, hə? Haramda! Haramda, hər yerində. Gözlərinin altında, qulaqlarının arxasında, boğazının altında, hər yerində. Yadında saxla ki, mənim heç bir yerimdə, heç bir qırış yoxdur. Yoxdur, deməli olacaq. Olmayacaq. Amma... Nikola. Çıx git buradan. Nə? Sonra, mən sənə pazara verim. 1000 doları. Amma bu da suyun içi çıx git. Sən bitmişsən dostum. Bitmişsən. Git. Nə? Özün bitmişsən. Onlar gəlib sənin dalından bir təpi vurur. Buradan qovacaqlar. Məni isə götürəcəklər. Çünki bu yaşıma baxmayaraq, mən hər gün məşq eləyirəm. Ah. Sən hələ gəl bir mənim əzəllərimə toxun. Paxıllığından gön gölgəri patlayarsan atı. Ay, combo! Hanı, orada əzələ nə gəzir? Boşluqdur. Sən hiç olmasa bilirsənmi? Əzələ nədir? Ay, üzərinə dəri çəkilir. Bu, sürsümü. Nə? Sənə baxanda ürəyim ağrıyır. Sən incəsənətə təhqirsən, təhqir. Mənim incəsənətə təhqir? Ya bilmirəm ki, səni sirkdən qovduqları üçün bura gəlmişsən. Nə oldu? Məni sirkdən qovmuyur. Ha, əlbəttə qovmuyur. Mən kanat üstündə nömrə göstərəndə məni tələdilər. Nə? Yıxılıb Əl ayağımı əzdiyim üçün özüm çıxmalı oldum. Ay, bambılı, səni heç kim itələmədi. Sən düz yolda güzlə gedirsən, o ki qaldı kanatın üstündə. Bir dəfəli başa düş ki, burada sən neysə alınmayacaq, istedadsız! Onlara gözəl qoca klon lazım. Gözəl qoca klon. Səhnədə mənim kimi şəxsiyyətə ehtiyac var. Biz bir özümə bax, insandan daha çox kölcə oxşayırsan. Sənin bu... Əzilib büzülmələrlə artıq heç kəsi güldürmək mümkün deyil. Çıx, get burdan. Özün çıx, get! Vaxtı ilə necə böyük sənətkar olmağından asılı olmayaraq, gün gəlir ki, insan zibil qutusuna atılmaq üçün yararlı olur.
önünde getirmeyi bacarmak böyük istedir. Görürsün, onlar məni işə götürəcəklər. Yaxşı, qız kimi mızıldama. Diqqat bir dincini al. Qalq əzizim, qalq. Filippo, indi sənə bir şey göstərəcək. Onda kimin kim olduğunu anlayacaqsın. Diqqəti qurma olsun. Hazırsan? Budur o! Var. O senden ayrılandan sonra benim uğurlarımın ilk şahididir. Ben tez bu gazete müraciye edirəm. O, hayat uğrunda mübarizə aparmağa mənə güc verir. İndi bu sirrə sen de şahid olursan. Benim genç dostum. Bir yox, lap 100 belə gazet olsun. Dərdi yoxdur. İstedat lazım, istedat. Sənə nə qədər güvenirlər? Oxu! O hayvan balı. Oxu, oxu. Sen çekilen yeri oku. Biraz beklenme tez. Biraz tez, tez. Aha. Arenadakıların birincisi idi. Külən saçlı klon arenadakıların birincisi idi. Ne olsun? Külən saçlı. Bəli. Həmin məclisdə külən klon məhz mən idi. Məndəniz Nikola. Başqa sualınız var? Başqa sualım yoxdur. O gazetten hayatı size istifad edersen. Hayatı yoktu da. Allah! Ben gazetimi durdum. Sen ev almaktan gazetine bitmişsin. Yanında gazet gezdirirsen. Ana gazette senin adın, soyadın yoktur. He? Ne dedin miskin kıza? İşitmedim. Senin adın hiç vakti. Hiçbir afişada olmuyor. Benim adım yüzlerle afişada olur. Ben size birinci. Yok bir minlerle. Ben. Milyonlarla afişada olur. Olur. Evet. Ve olur. Ne? Şüphe edirsen. Ne düşmem bu? Şimdi sana gösteririm.
Gelme. Eğer bu bedenin neyse, ömer yıldırım vursun. Bak yola dur. Ben geleceğim. Bu Pepinya dur. Pepinya! Necə oldu ki, buraya gəlib çıxmışsınız, hə? Sizi buraya kim gətirib?
öz hüfumiyyətli nəfəsinlə səhnəni orada aramağa nə ixtiyarınız var? Allah sizə istedad verməyib. Fərqli istedada əslində çox şey lazım deyil. O boş, səhnədə də möcüzə yarada bilər. Görüşdük, söhbətləşdik. Gidə bilərsin. Sən çox yorul. Biz sənə kömək edəyək. Anbelim, anbelim. Mənim dostlarım. Hə? Siz necə də Təcrübə mi? Çünkü... Evet, tamam, dokunma. Zaman keçdiyse, tutamdan mutlaka aşmışsınız. Tut, tut buradan. Bak, buna göre ben bütün çocuklarımı hiç fazla söylememişim. Filmdeki sizin gibi mutlaklara, çocuklara silbe itibar edemek olmaz. Daha hep inanın en yaşlı çocukları. Bak burada, burada kalır. Pepe! Gelin oğlum buradan. Tüm kişilere, ben tonuk gibi kalkınlamaktan başka hiç neyi bacarmırsınız. Esir klon gülmez, esir klon düşündürüp güldür. Hırdala, maraqla durdur arasına, hırdala. Pepe, bu bir neçeli dahası dərmədə şey deyim, nə hiç sən tapmaq olmur. Düzdür, düzdür. Ay, axmaqlar, siz yenə də necə olursa olsun, mənə alçaltmaq istəyirsiniz. Amma alınmayacaq mənim əzizləri. Düzdür. Sınıq salqaq olsam da, suqot da yanmadım, suda batmadım və heç bir işi təqqiramı saymadım. Bəli, Tahir Pepe'nin o tövbədə işləyir. Harada? Tövbədə. Amma qulluq ehtiyatda onun insanlara olan inamını qaytarır. Bəs sonra nə işlə məşğul olun, Tahir Pepe? Bəli, son deyil. Sonra İtalyanın ən məşhur teatr truppasında işlədim. Milan şəhərində, Piccolo teatrında mən aktyor oldum. Nə? Aktyor, bəli, bəli. Aksiyon, həm də klon. Nadir istedad, deyil deyim uşaqlar. Janrların qarşığı falan. Amma sizə inanmıram uşaqlar. Aksiyon ya da klon, elə də böyük bir fərqi yoxdur. Bu məni şəkər eləyəcək. Öldür, inanmıram. Ömrümdə inanmıram bunlar. Aktyor çıxar. Ayaqmaqlar. Axı siz nə bilirsiniz ki, əsli birincə sənət nədir? Bu deklamasiyadır, deklamasiya. İnci sənətin brilyantı. Pepe, ayıb deyil sənin üçün. Həm belə qoca olmasa, həm də belə sarsaq. Bəli. Nə olur? Yaxın gəl. Orda. Baxın. Nəyə bax? Bura bax. Nədə o, o nədir? Diqqət həm baxın. Bu! Teatr afişəsi. Bax, baxmaq istəyirəm. Saxla. Pepe, afişə belə olur. Anır, qaş, baxın. Bu sənə şəklindir, dedi. Sən nə şəhər figuran var imi istəyirəm, dedi. Gəl lan, bax. Teatr afişəsi. Burada nəsə yazılır. William Shakespeare. Kaç ben de bu. Demeli Kral Lop. Lor yok ay sabahsız. Lir. Küperdeli. Macı yok oğlum. Ne oldu? İştirak edenler. Birinci sətri oxu. Birinci. Demeli Kral Lir. Pepino. Küperdeli. Kitap değil. Teatr afişasıdır. Teatr. Kankil, mənim yaşlı olur sənə. Teatr yaşlı, zirvəsi idi. Neydi? Zirvəsi. Siz başa düşürəm dostlar, paxalıqısı qəlbinizi bitdi, parçalayır. Heç də. Amma neynəmək olur? Farkla razılaşmalısınız. Şaxlar. Vaxtı ilə məni bütün dünya tanıdı. Adamlar küçədə görəndə mənə salam verirdi. Mən səhnəyə çıxanda tamaşaçılar həyəcandan yerlərində donub qalırdılar. Ultra
aşağılayın. Ayağınızın altına salıp tapdalayın. Ben kışkırmayacağım. Feryat koparmayacağım. Sesini de çıkarmayacağım. Bizim tebliğimizde havuz baş kaldı. Hezmezli karmakarşılık yanına. Günahsız körpeler yuklarında ağlayırlar. Bəs yerə mayallıq aşır. Onun zarafatları bəşəriyyətin yaralarını sağaltmır. Möcüzələr yaratmağa qadir olmalıdır. İncəsənət qurban tələb eləyir. Və bu qurbanların sayı gün bə gün artır. Nə? Artır.
Başa düşürüm. Bəs gül çiçək dəstələri. Gürültülü alışlar hanı. Şeyin bir heddi var. Elmanın sevrinin de. Sen bize ele salmışsan, parmağımı dolamsan. Sosunuzun kafası, ne sizi, ne sizin bu cümle çabalarınızı gözüm görmesin. Onlara dahi yok, dahi koca klon lazımdı, dahi! Sus! Dahi koca klon olma bir bak. Dedim ki mağazı var. Ona toxunmağı ağlına belə gətirmə. Düzdür. Sənin o dediyin monologların biri-bir qəpilə də dəyməz. Bəli. Onlar buradadır. Bu sirk desin. Onlar buradadır. Nikola buradadır. Birinci gəlib birinci. Atın yaxın. Sirk. Atın. Mən buradayım. Mən heç nə eşitmirdim. Sadəcə sizin təsirinizə düşmüşdüm. Sizdəki ağlınızı itirmişsiniz. Ax, Filippo. Mən ağlını itirməmişəm. Musiqi, orkestr. Nikola. Bu Lola yadındadır. Ona görə də ağlını itirmişdim. Kim? Lola. Sən onu indi xatırladın. Amma mən illərdir onun da bilmirəm. Hər gecə səhərə yaxın o mənim yuxuma gəlir. Kostyumlar bizi yalnız səhnədə sevirlər. Özdə hamı yox. Bizsə hər gün tamaşaçı zalına doluşan, bizi göstərdiyimiz sənətə görə alqışları ilə mükafatlandıran tamaşaçıları sevirik. Biz bunu etiraf eləməsəydik, biz onları sevirik. Ah, Lola, Lola. Ax, hep üstündə oynayan klonun nəyinə lazım? Bəs, sorun yox. Sonra isə mən sevgi əzablarından qıvrılaraq yandım. Filippo isə mənim külümü sirkin damından havaya soğudu. Bax, Nikola, ciddi soruşuram. Sonra nə oldu? Kim bilir, Pepe? Hələ də bir cür ol. Mənim üçünsə həyat çoxdan bitir. Ömür səhnəmin pərdələri artıq bağlandı. Nikola, burası soğuklar kimi danışıb, adamı verir. Yumağızı var, artist! Sən nə bilirsən? Sevgi məsələsi nədir? Edit.
dedim iğrenç mağaralı yum. Ona dokunma! Ayaqmaqlar, əsl sənətkar heç vaxt bölmür.